Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasının növbəti buraxılışı efirdədir. Müsahibimiz siyasi elmlər üzrə fəlsəfə doktoru, dosent Zaur Əliyevdir. Hoş gəlmisiniz. Hoş gördük. Zaur müəllim, Ermənlərin tarixi Azərbaycan torpaqlarına kütləvi məskunlaşdırılması 1813-cü il Gülistan və 1828-ci il Türkmençay müqavilələrindən sonraya təsadüf edir. Bəs buna qədər bu coğrafiyada Erməni izinə, Erməni adına, icmasına rast gəlmək mümkün idimi? Birisi də Əmir Təmurun böyük qoş ordusu olub və onun ordusunun qarşısında əsir düşmüş bəzi millətlər sipər kimi gedirdlər. Və ermənilərin Azərbaycanə ilk gəlməsi və ilk Azərbaycanda onlar haqqında informasiya Əmir Təmurun Osmanlı dövləti ilə maribəsindən sonraki dövrlərə təsadüf elir. Və ermənilər ki, Əmir Təmur döyüşündən sonraki Əmir Təmur geri qayıtdı və ermənilərin çoxu bəziləri burada qaldılar və o informasiya bizim əlimizdə dəqiq o tarixdədir. Yəni ondan öncəki tarixlərə biz ermənin izlə rast gəlmirik. Sonradan ki, bunlar başladılar həmin ki, ərazilərdə qalmağa. Şah İsmail dövründə bunların sayı 1000-1500 nəfərə çatmışdı. Və hətta Şah İsmailə bir arxivdə belə bir sənəd var. Məktub yazır ki, İrəvan xanı ki, sən icazə ver, burada cəmi 1500 erməni var. Mən bunları burdan yox edim də. O da demiş ki, yox, qoyun. Şah İsmail də zəfirmiş ki, qoyun qalsın. Və ondan sonra onlar etmədzini istəmişlər Safəvilər dövründə. Etmədzinin kilsəsinin ətrafında üç məzizin adları qalsa, orada onlar istəmişdirlər ki, burada onlar öz dini, dini ibadətlərini eləsinlər. Şah İsmail tolerant bir adam idi və ona icazə vermişdi. Və nəticədə Ki, bunlar burada yaşamğa başlandıqdan sonra başladılar öz ətrafına ermənləri cəlb etməyə. Və hissə isə Qafqaza Hindistandan gəlmiş boşa deyilən bir tayfa var, Karas tayfası. Həmin tayfa ki, hal-hazırda Ermənistanda vətəndaşlıq statusuna malikdir və Ermənistanda özləri də etiraf edirlər ki, biz ermənlər bizim babalarımız boşalardı, çünki bunu burada Vanitsyan deyir. Sonra Ermənlərin Karapetyan var, sonra Pankatov var, Manuk Agabekyan var, Pastermatyan var, çox erməni adları var ki, burada silsilə çoxdur ədəbiyyat müəlliflərinin adı ki, hansı ki, özləri etiraf edirlər ki, sonra papaz var, Mar var, Demeter var, Patkanov var. Bunlar özləri etiraf edirlər ki, bizim soykökümüz ermənin soykökü. Bizim indisandan gələn bolşa təyfələri ilə bağlıdır boşdur. Və onların milli gəmlərinə biz baxsaq, boşuların milli gəmlərinə baxsa və hazırki ermənlərin özünün tarixi milli gəmlərinə biz baxsa, biz görərik ki, e demək olar ki, eynidir. Yəni erməni tarixi, erməni keçmiş erməni, böy Ermənistan, bunlar hamısı kulyadır. Bunlar Cənubi Qafqaza gəliblər, Əmir Temur vaxtı kiçik hissə ilə gəliblər, sonra yavaş-yavaş Hindistanın qaraçıları gətiriblər bir hissəsini. Onlara gətdilər əvvəlcə İranına, köçürüblər İrandan sonra ki 13-cü ildəki Əvvəl Kürəkçə müqaviləsindən sonra bir hissə köçdü, sonra Qırğızstan müqaviləsindən sonra bir az köçdü, sonra Türmənçə müqaviləsindən kütləvi şəkildə köçməyə başladılar. Və onlar köçəndən sonra başqaldılar, Qərbi Azərbaycan da yerləşdilər, Qarabağda yerləşdilər və nəticəsini özünüz görürsüz. Yəni bugünkü biz Qafqazda Erməni tarixi, qədim Erməni izini axtarsaq tapa bilmərik. Çünki abidə, daş abidə, hər hansı bir yazılı abidə, hər hansı bir daş iş abidə tamğa, simigə, işarə bir qəbir, ən adi bir qəbir deyə. Hətta bir məzar ki, hansı ki, kütləvi erməni qəbristanlığı olub tarixən, ortuya çıxmır. Ermənilər özləri də buna axı taraf tapan üflər. Ona görə də onlar Qarabağın işğalı dövründə ağdımda uydurma tiqrana ket yaratdılar. Şuşada, Xankənddə qazıntı apardıq, nəsə tapsınlar. Tapdıqları meytlər də antropoloji nöqteyi-nəzərdən uzunsoq, uzunsoq başlılardı. Bu uzunsoq başlarda türk xalqlarına məxsus bir, avtoxon türk xalqlarına məxsus bir üsuldur. Sonradan ikinci axtarmağa başladılar qəbrləri, Yastıbaş, Yumrubaş antropoloji sümüllər çıxdı. Bunlar da ərəb-türk qarışığından çıxan ortaya bir nəsildir. Ona görə də Ermənlər özünü tapa bilmədilər. Buna görə də Ermənlər tam dəqiqliklə öz ölkələrində başqa millətlərə, başqa dövlətlərə arxeoloji qazıntı taparmağa icazə vermirlər. Bəzən tarixçilər Ermən milləti konsepsiyasını da ortaya atırlar. Tarixdə belə bir millət, etnos olubmu? Ermən adlı tayfa olmayıb. Bunu kim deyil, hansı ağılından deyələr. Hansı mənbə əsaslandılar? Belə bir şey deyil. Ermən sözü necədir? Ərəblər Azərbaycanı işğal etməyə gələndə Xəlfənə mətəhlaşmalar gətirdi ərəb xilafətindən. Orda belə bir sözlər var ərəblər ərəb sözlərindəki biz burada ər insanlarla, ər kişilərlə döyüşə girdik. Altlarla, ər kişilərlə döyüşə geldik. Və coğrafi olaraq da xəritə olaraq da həmin ərazini göstərək indiki ə, bu Qərbi Azərbaycanın ə bir hissəsi, Naxtəvanın yuxarı hissəsi, indi Qərbi Azərbaycanın bir hissəsini göstərir. Elə ki, biz burada gölün ətrafında ər insanlarla bir yerdə savaşa çıxdıq. Ermən insan. O çox ermən insanlarıdılar və biz onları döyüşdük. Bu götürülürdü, xəritədə yazdılar Ermənniyə, Ərəb xilafətindəki hansı ki, bu işlə məşğul olan sanlamatçılar filan kəsdər. Bunu yazdılar ki, hə Ermənniyə. Əslində qəss Ermən hərbi statusudur. Həmin ərazidə 32 Azərbaycan ərazisində tarixən türk tayfası olub 32. Bunlar bu gün özündə də qalıblar. Həmin 32 tayfa Alban dövlətinin qurulmasına köməyilib, yaradıblar. Həmin 32 tayfa Əfşarı Nadir şahın yanında olublar, Şah İsmail Xətanın yanında olublar, Ata bəylərin yanında olublar. Pabəklə bir yerdə həmin 32 tayfa döyüşübdür. Həmin 32 tayfa Xəzər xalqanlığının dövründə Ərəblərə qarşı savaşıbdır. Həmin 32 tayfa Atropatena yaradıb. Həmin 32 tayfa eyni zamanda torpaqlarda olmuş alulub bilər, Qutlər və digər prototüklərin varisləridir və ermənlər deyəndə ermən adıysa bu o, həmin ərazidə yaşayan bir tayfanın bir, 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 bir o, türk tayfalarının adıdır. Ermən deyilən bir tayfa yoxdur. Ermən sadəcə olaraq alp kimi, alp sözü var da, birisi də alparuz, alp şeylər kimi, həmin alp kimi, hər insan kimi bir statusdur. Məsələn, Babəkin özün adı bir statusdur. Babəkin ləqəbin özü statusdur. Babək adam tarixdə olmuyor. Həmin adamın adı Əsəmbəy olubdur. Sadəcə Babək ona verilmiş bir ləqəb idi dedi, hökm tituluydu, titul kimi. Erməndə bir tituldu, kak deyil. Və mən tarixçilərimizə müraciət edirəm ki, ilkin qaynaqları oxusunlar, ilkin mənbələri oxusunlar və orada ərəb əlyazmalarında yazılan fikri ki, Ermən dövləti, yazmır ki, Erməniya, Ermən dövləti. Sonra da bunu Erməniyə etməklə məqsədləri nədir? Siz də bayaqları vurğuladınız. Ermənlər özlərinin olmayan qədim tarixlərindən söhbət açarkən tez-tez dırnaq arası böyük Ermənistan dövləti ilə adını çəkirlər. Ortaya atılan bu dırnaq arası ideya nəyə əsaslanır? Bilirsiniz, böyük Ermənistan ideyası nə vaxt yarandı? Mən sizə bir söz deyim. 1856-cı ildə Berlində Berlin Traktatı ilə bir sər şey qarabul olundur. Həmin Berlin Traktatı qəbul olundan sonra Qafqaz ümumiyyətlə Qafqaz türk dünyasının qarşını almaq üçün bir ideya yaratmaq lazımdı, şey yaratmaq lazımdı. Bir ideya və bir xətt lazımdı. Bunun çünündə rusların, almanların, fransızların, amerikalıların ən etibar elədiyi dırnaq arası ermənlərdir, çünki onlar elə bir millət idilər ki, indiki ermənlər deyə də əslində qəssətə hayd var onlar, qaraçurlar. Просто indi erməni deyiksə daha rahat başa düşülsündə və onlara bir konsepsiya yazıldı. Fransada hazırlanmış bir konsepsiya gəldir. Kilsədə hazırlanmış bir konsepsiya gəldir və həmin kilsə hazırlamasında insanda Vatikan da iştirak edib. Ki böyük Ermənistan olub sizdə. Bu sizin tarixiniz, bu sizin əsəriniz. Çünki Ermənistan tarixi adlı kitab Fransada yazılıb. İc Ermənistan tarixi Fransada yazılıbdı. Və ondan sonra ortaya nə çıxdı? Mufsis Qaranətzadə adlı müəllif ortaya çıxdı, Musa Qaranətuly adlı müəllif ortaya çıxdı. Nə bilim, Ermənlərin bir neçə tarixi şeyləri otur. Ha bu ki bu adamlar tarixdə olmayıblar, əzizim. Bu adamların adından yaradıblar. Məsələn, Moşes Xaranatsin südmüsa kan belə bir adamlar kilsədə olmuş keşişlərin adlarıdır. Yaratdığı bir addır. Məsələn, Moşes Xaranatsin əsərinə baxsaq, Erməni tarixəsə. Əgər İramımızın əvvəl və İramımızın əvvəli və İramımızın sonrakı dövrü tarix yazırsan necə ola bilər ki ora ərəblərin adı düşə bilsin necə necə ola bilər ki əgər o 5-ci əsrdə yaşayıbsa 4-cü əsrdə yaşayıbsa necə ola bilər ki 7-ci əsrdə ərəblərin islam yayılmasına yarayə bilər. Yəni bunlar hamısı feyk məlumatlardır. Ona görə böyük Ermənistan bir ideoloji xəttdir. Ermənləri gətirdilər, yerləşdirdilər bura və dedilər ki, sizin böyük Ermənistanınız bu torpaqlar sizinkidir. Baxın, kilsə. Qədim alban kilsəsi, bu qədim erməni kilsəsidir. Baxın, abidənin üzərində xaç şəklində. Bu sizin qədim erməni xaçıdır. Ha, bu qədim bilirsiniz də Azərbaycan əvvəl müsəlmanlıqdan öncə İslamdan və Xristian bir dövlət olubdur. Albaaniya da rəsmidir Xristian və ilk Xristianlıq da Azərbaycan torpağında yaranır. Bunu İsrailli alimlər Almanlarla bir yerdə araşdırdığı və ortaya çıxardığı əlyazma sənədlərlə sübut ediblər. Mən onu yazmışdım və dərməsində bu böy səs küy yaratdı. Mən o faktı da qoydum orta, sənəd də qoydum ki, çıxan qədim əlyazma çıxan sübut edib ki, ilk xristianlıq Azərbaycan arasında yaranıbdı və rəsmən Azərbaycan arasında qəbul nöqtədir. Və bu gün Azərbaycan arasında ilk Xoca Vənddə və sonra şəkildə kiçik-kiçikdə xristian abidələr tikilib və bu gün Bakının, Azərbaycanın hər yerinə getsək biz xristian abidələrini görə bilərik. Qazaqdan tutmuş düz Bakının kətlərinə qədər Dərbəndə qədər. Yəni bizim Azərbaycanda Xristian abidələri indiki Xristianlıq kimi yox, sadəcə olaraq türk Xristian bir konsepsiyası əsasında tikilirdi. Məsələn, Erməni kilsələri tikiləndə, Erməni kilsələri, Alban kilsələri ayırmanın bir-burudur. -bir -bir Erməni kilsələrinin qapıları gün günəş batan tərəfə baxır. Türk abidələrinin qapısı pəncərlərə baxır günəş tərəfə. Bunu bilmək çox rahatdır. Türk Alban kilsələrinin kürəy arxasında arxa qapısı olmur. Amma Erməni kilsələrində həmişə qaçmağa iki tərəfdən qapı qoyurlar. Bunu bilmək 1 bir vur 1-dir. Yəni özləri də bunu etiraf edirlər. Ona görə də böyük Ermənistan kilsəsi də yaradılıbdır. 19-cü, 1886-cıdan 18, sonra yaradılıbdır və həmin xəttin məqsədi odur ki, görə bu onların böyük Ermənistanı ərazisi olub, dənizdən dənizə Ermənistan ərazisi olub. Hətta mən Ermənlərin konfranslarda tədbil edirəm ki, yaxşı, əgər elə Erməni böyük Ermənistan deyirsiz ki, Azərbaycan, Gürcüstan belə Ermənistan oldu. Gəlin siz nə bir ekspedisiya təşkil edək. Azərbaycan, Gürcüstan, İran, Türkiyə ərazisinə səfər edək, rəsmi icazə alaq. Gedək orda, bilirsiniz, hər daşın abidənin üzərində sizin bir simvolunuz qalmalıdır. Bir dənə Erməni simvolu mənə göstərin. Mən deyim ki, razıyam. Razılaşmırlar, söhbətdən qaçırlar və eyni zamanda İranlılarda bizə göstərmək istədikləri ki, yazdılar ki, var. Urartu yazısınə qədər o sübut olunub ki, onun heç Ermən dilinə aidiyyəti yoxdur. Erməni xalqına aidiyyəti yoxdur. Hal-hazırda Matendalan'da, İran'da, Matendranda, İran əlyazmalarında orada oturmuş mütəxəssislər qədim albanlara məxsus tarixi abidələri, tarixi yazıları surətini çıxarddılar, ermənicə çıxarddılar. Türk alban əlifbasının formasını dəyişib özlərinin özlərinin uydurduğu bir erməni əlifbasıdır. Bu da efyopp dilindən çox bağlı bir dildir. Əlifbasına bağlı çünki o əlifbanı ora gətirən efyoppdan gəlmiş bir keşiş idi, erməni keşiş idi. O da yazmağı ancaq efyopp əlifbasında bilirdi. Ona görə hərfləri onun əsasında düzəltdi. Nəticə də budur ki, bu gün biz Matandrana girsək, daxil olsaq, biz sübut eləyə biləcəyik ki, və biz daxil olmuşda sübut edirik. Amma indi hissə-səslər yazmaq lazımdır. Ki erməni əlifbası o sürət çıxadan mərkəzlər var. Həmin mərkəzlər onun sürətlərini çıxadılar. Fakt tamaşaçılar deyə bilər ki, fakt göstərin, sübut göstərin. Qarabağ işğadından azad olundan sonra Kəbəcədə tapılan sex bütün internetdə var, televizya kanallarında var. Onlar sexi bizimkiler üzə çıxartdılar ki, ya saxta xaçqarlar düzədlər saхта xaçqallar düzədilər, saхта əlyazmalar düzədilər, saхта yazılar düzədilər, saхта libralar düzədilər. Hətta ermənlərin bu gün ən önəmli alimlərindən ki, biz müzakirələrdə iştirak etdik, onların heç birini tanımırlar. Heç bir mələk yoxdur. Təsəvvür edirsiniz ki, 40-a yaxın xariçda erməni ilə mən ə, görüşmüşəm, danışmışam, söhbət etmişəm. Onların heç birisi sübut təsdiqləmir ki, bizim qədim ədəbbamız olub. Hər bir millətin genetik kodları onların sahib olduğu abidələrlə sıx bağlıdır. Hazırda qərbdə Azərbaycanda ermənlərin öz adlarına çıxdıqları xristian abidələri ilə hayların genetik kodları arasında hansısa bağlılıq tapmaq mümkündürmü? Bizim Azərbaycanda bəzi tədqiqatçılar, deyək, çox tədqiqatçılar özləri tədqiqatı bir istiqamətdə aparırlar. Məsələn, hə genetikana araşdılarsa, genetikana araşdılar. Antropologiya antropologiya araşdı, dilçi dilçi araşdı, amma əslində qəsa reallıq bilisi nədir? Mən ermənlərin Halo qruplarını çox öyrənirəm. Və bunun içində mən Amerikada olanda onların belə bir mərkəz var, halo qrup öyrənə. Mən oradan xahiş etdim ki, mənə gürcü və erməni Azərbaycan halo qruplarını versinlər və onları araşdırıb mənə versinlər və onlara da müəyyən miqdarda pul ödədim ki, bunlar bunu ödəsinlər. Çünki tudyan hər bir yerində pul ödəsən hər bir informasiyanı ala bilərsiniz. Və onların mənə göndərdiyi sənədlər də konkret göstərir ki, Azərbaycanların halo qrupları hansı ki genetik kodlarla bağlıdır. Onların genetik koduna bağlı olan 80% avropoid türk tiplidir. Yani avropoid türkdir, yani ağbənizli Avropa türk tiplidir. 80% genetik kod antropoloji araştırmalarda çıxan skret sümükləri ilə və eyni zamanda kəllə sümüyü, kəllə çənə üz, qulaq, burun, göz, almacıq yanaqlar, dodaq, çənə bunların hamısı ilə bərabər olaraq uyğunluq gəlir, haloqrup uyğun gəlir. Çünki haloqrup insanın genetik antropoloji kodunu göstərir. Məsələn, bizim damarımızdan axan qan neçə 365 damar xətti varsa, sümük varsa, damar xətti nə qədər çoxdusa, həmin damar xətlərindən axan qanlar xaloqrupların genetik kodları göstərir. Məsələn, xalq qruplarının Azərbaycan ansı 80 faizi avropoid tipdir. Sonrakı 20 faiz ərəb və fars qaynaqlıdır. Bu da məlumdur ki, işğal dövrü olub, falan şeylərdə də. Ermənlərin xalq qruplarında 16 millətin xromosomu tapılıb 16 millətin. Yəni hər millətdən əfğan, hind, Pakistan, türk, fars, rus, Ə, Qafqaz xalqı qrupu bulara, Qafqaz xalqı qrupunda bulara çeçenlər, inquşlar və digərləri, ləzgilə və tərə daxil də. Yəni 16 xromosomu daşıyan bir millətin antropoloji tarixinə baxanda heç nə ortada tapılmır. Çünki Bir millətin antropoloq başlığı onun bədən quruluşunu skretinlə, burun-qulaqla görsən. Bizim Azərbaycanda tapılan sümüklər, qəbir açılan zaman məlum olur ki, bizim bayaq da dedim ki, uzunbaş və yumurubaş formasında insanlar göstərir ki, bizim millətin proto-türkələr uzunbaşdırlar. Bu eyni zamanda Hunlara da aiddir. Hunlarda eyni vaxt olublar və eyni zamanda sonradan gələn erkən türkələr, hansı ki, bunlar sonradan qarışdılar. Millət 32 tərifə bir-birindən qarışdı, bunlar yaradıldı. Amma ermənlərin çıxan qəbirlərində nə almazıq sümü üyğun gəlir. Nə çənəsi, nə göz, nə qaş, nə qulaq, nə alın. Yəni özləri də bir etiraf edirlər ki, bizim tapılan sümüklərimiz antropoloqumuzda heç bir uyğun gəlmir. Yəni xalqo qrup sübut edir ki, 16 xromosomunu daşıdısı olan ermənlərin Qafqaz regionu ilə bağlı olaraq kodu yoxdur. Cəmi cümlatanı 14%-dir. Bu 14% də 18-ci, 17-ci əsrdən sonra qurmaların başlayıb. Yəni torpaqla bağlılıq, genetik, bilirsiniz, təkcə xalqo qrupa da təsir edə bilirsiz ki, təkcə qandır, xeyr, iqlimdir. İqlim çox böyük təsir edir, qidalanma çox böyük təsir edir. Həmin iqlimin və qidalanma nəticəsində bunun yaratdığı mədəni abidələri də öz-özü məsəl bizim Qobustan, Gəmi Qayğıdandır da üstə bizim tarixi proto insanların yazdığı yazıları görmələr də. Amma Almanların bir dənə tarixində belə bir qədim yazı yoxdur adı bu millətin bir dənə damğası yoxdur. Milli damğa məsələn bizdə Kayboyu var, Əfşar boyu var, hamısının bir işarələri var. Ermənlərin bir dənə elə bir simgəsi damğası yoxdur. Demək bu millətin genetik kodu, hara qrupa bu torpaqlarla bağlı deyil. Sosial mediada aparılan müzakirələrdə qeyd etmişdiniz ki, Çingiz xanın ulu babaları Qərbi Azərbaycandan köçmüş Qara Tatarlar nəslinin nümayəndələridir. Nəyəsə belə bir iddia irəli sürmüsünüz. Ümumiyyətlə kimdir Qara Tatarlar? Mən Çindən bir 40-a yaxın əlyazma gətizmişəm. Əlyazma gətizmişəm. Düzdür, mən Çin dilini bilmirəm, amma mütəxəssislərimiz var və həmin mütəxəssislərə ə, sağ olsunlar, düzəlişli formada mənə tərcümələdilər və həmin əlyazmalarda konkret göstərilir ki, Çingiz xanın ulu babalarının həmçinin arxivindən gətirilən rəsmə göstərir ki, ə, iş, Qərb türklərilənin bağlılığı var. Qara tatarlardandır. Mən də araşdırmağa başladım ki, bu qara tatarlar kimlərdilər? Bu qara tatarlar Qərbi Azərbaycanda mövcud olmuş bu 32 türk tayfasından biridir. Azərbaycan coğrafiyasında mövcud olmuş, Xəzər xalqanlığı da ona daxil idi və bu, 32 xalq bildi və bunların bir qruplarından biridir qara tatarlar. O vaxtı Qərb ə, Türkləri deyək də qərb tərəfində müəllim həmişə məhribətlər olanda, acılıq olanda, şək Türkləri ilə qərb Türkləri arasında qohumluq əlaqələri var idi. Hətta bunu Ziya Göpbəy də öz Bozqurtlar əsərində də qeyd edir ki, onlar tez-tez səfər edirdilər, dost, qan qardaşı oludular, bir-birilərinə qonaq gəlib orada qaldılar. Yəni Çingiz xanın Qara Tatarlar həmin Türk tayfalarından biridir ki, onlar proto Türklərin varisləridir. Onlar köçüb getdilər bu acılıq vaxtında ötük torpaqlarında, bozqurt torpaqlarında orada qalıblar və 4-cü, 5-ci nəsil Çingiz xanın atası nəsil Çingiz xanın özü dünyaya gəlibdir. Hətta Çingiz xanın Azərbaycanə gələndə siz fikri versiz, verməsiz. Moqollar Azərbaycanə gələndə daha çox az ziyan vurublar. Mərkəzi Asiya və çıxan başqa ölkələrdən fərqli olaraq Moqol tayfaları Çingiz xanın dəstələri, Batı xan olsun, digərləri olsun, Azərbaycanə çox az ziyan vurublar. Hətta siz fikri versiz Hulagu xan, hansı ki Çingiz xanın nəvəsidir, ədəblərdən çox böyük qisasını alıb. Yəni o həmişə deyirdi ki, mən babam Çingizxan Azərbaycanlıdır, Tatarlardandır, Qara Tatarlardandır. Hülaqı Xanın öz Əli Əzməldə belə bir fikri var da, Çingizxanın nəvəsi hesab edir. Ona görə də Çingizxanın Qara Tatarlardan olmasını, yəni bu mənim araşdırmam deyil. Bunu Çində gətirdiyimiz 40-a yaxın mənbənin içərisində yazılmış bir faktdır ki, onlar etiraf edirlər ki, Çingizxanın ətrafı yərisəd yəni onlar Qara tatar, Qərbi Azərbaycan torpaqlarından gəlmiş. Xəzər torpaqlarının Qərb hissəsindən gəlmiş, Xəzər xarquanlığının 32 tayfadan və Qara Tatarlardan gələn bir hissəsidir. Ermənistanda xüsusi mühafizə altında saxlanılan ən qədim İncil kitabının Daşkəsən rayonunun Bayan kəndindəki Alban kilsəsindən oğurlanması barədə fikirlər də sizə məxsusdur. Bu barədə bir qədər ətraflı məlumat verə bilərsinizmi? Ermənlər İncili necə oğurlayıb? Bir neçə müddət öncə Matandaranla biz daxil olduq. Yəni biz daxil olubdandı ki, yəni mənim özüm fiziki olaraq yox, bizim xarici dostlarımız, hansı ki bizlə bir yerdə əməkdaşlıq edirlər, onlar tez-tez dəyişirlər ki, Ermənistan tərəfində şübələnməsin. Onlar da bunu bizim xətrimizə eləmlər. Yəni pulun xətin edirlər. Pulun ödəyirsən, onlar işləyirlər. Yəni kimə məsəl pul versən, Erməni özü də gətirir, səni də qoyacaq otdurur. Belə bir mənə fakt şəkil atdı ki, bəs belə bir Bibliyanın varlığına inanırsanmı? Amma həmin onun mənə atdığı şəkildə İncil kitabı Ermənicə idi. Dedim ki, bu Sən zəhmət olmasa bunu dəqiq araşdır, gör bunun haqqında nə bilirsən və orada Mesrop Göndə araşdırma zamanı oran içlərindən biri belə bir informasiya verir bizim adam açır. Bəs bu kopyadır, surətidir. Əsl İncil ikinci mərtəbədə şüşəli zalda, şüşəli zalda, şüşəli şəkildə saxlanılır. Bu 5-ci əsra aidd. Azərbaycan latın Əlifbası ilə yazılmış. Məndə onun 4 vərəqinin surəti var. Bu da var. İndi inşallah onu mətbuatda çıxdıracağıq. Tam əlimizə gətirib çıxsın. Sonra 4 səhifənin surəti var. Bunu Daşkəsəndən Bayan kəndində olub. Bu 5-ci əsərə aid olan kitab. Beş orada cemaahətin inanc yeri olub. Hətta orada belə bir söhbət yaradı ki, bu İncil insanlara xəstəliklərini yoxa çıxarır. Bu İncili uzun müddət qoruyurlar. Sonra Kiril ustalar Azərbaycanı işğal eləyir. Sovetlər işğal edir. Bir erməni keşişi bunu oğurur, gətirir Bakıda Paçı Erməni Katolikus ona verir. O da bunu Karagene bağışdırır, Erməni keşişinə bağışdırır. O da həmin kitabə öz anasının adını verir, Vardanakhor verir, çünki anası həmin anda ölmüşüdür və Vardanakhora və sonra tapşırıq verir ki, bunu surətini erməncə çıxatsınlar. Və qeyd etdim kimi, ermənlər hər bir şeyin surətini erməncə çıxardılar, sonra orijinalı saxırlar. Məsələn, bizim əlimizdə konkret ermənlərin 1932-ci ildə çap olunmuş bir kitabı var, əlimizdə. Orda özləri etraflar edir ki, Matandran da Türk, Alban, Əlbbasında yüzlərlə nənət var yüzlərlə sənəd var ki, bunlar hamısı biz onu dəyişirik. Sonra həmin kitab satışdan yığıldırılıb. 56, 55, 65-ci lədə təklifə təkrənəşirəm, amma bütün ordan çıxarılıb. Amma ancaq da 32 səhifə biz ondan tutaraq orada hansı kataloqda, hansı nə var, biz ona girib götürə bilərik. Məsələn, bizim hal-hazırda 56 dənə Azərbaycan türkcəsində yazılmış folklor nümunəmiz orada saxlanılır. Şah Cahanın orijinal dəft divanı orada saxlanılır. Alban dövrünə aid yüzlərlə sənəd saxlanılır. Təbrizdən, Ərdəbil'dən fəla haldan çıxmış orada saxlanır. Eyni zamanda da bu Daşqəsanın Bayan kəndinə aparılmış Biblaya. Məsələn, mən bu günlərdə bilirsiniz də, Misir, Misirə səfərində Paşinyan Fatiha surəsinin bir surəti vermişdi o Misirin Eləzər Universitetinin imamına. Həmin kitabda Təbrizli Əlinin, xəttat Təbrizli Əlinin nəqsəvilikdir belə bir xətti var. Həmin xəttin əsasında hazırladığı Qurani Kərimin 17-ci əsrin Qurani Kərimin bir vərəqidir. Fatiha surəsinin bir vərəqini götürüblər, surətin çıxadıb bağışdırıblar. Yəni Onların tarixində nə yazılır? Hamısı bizim tariximiz. Bu gün də sərgilənən hər şey erməni köhnəsində, erməni abidələrindən hamısı bizə məxsusdur. Qərbi Azərbaycana qayıdışla bağlı həyata keçirilən siyasəti, bu istiqamətdə atılan addımları necə dəyərləndirirsiniz? Məni düşünürəm, bilirsiniz nədir? Azərbaycanlılar qayıdandan sonra onların dədəbaba torpaqlarının adı əvəlkədə bərpülənəcəkmi? Məsələn də Dərələz məhəlləsinə gedən, Basar keçərə gedən Gözə mahalına gedən, onların şəxsiyyət vəsqanəyə yazılsa Vardenis yazılacaqmı, var yazılacaq yoxsa yazılacaq nə bilim Dərləzmi yazılacaq, yoxsa nə bilim Qafan mı yazılacaq, Meğrimi yazılacaq? Bax bunu biz dəqiqləşdirməliyik ki, əgər biz bu münaqişəni sülhən həll etməyə çalışırıqsa, bizim ermənləşdirilən Azərbaycan adlarının bərpasını biz tələb etməyəcəyik. Mən buna elmi yanaşıram. Yəni ki, siyasət tərəfinə, hüququ tərəfinə dövlət özü bilir. Yəni onlar onu elə belə edə bilmirlər. Amma mən istədim odur ki, həmin abidələrin adları, region coğrafi adlarının, toponimlərin, oimonimlərin, oikonimlərin bərpası necə azə verəcəklərmi? nəsə bizim 40 bulaq çayına onlar gedər çaylıflar. 40 bulaq çayına də özünə qaydalacaq, icazə verəcəklərmi bu danışıqlardakı? Həmin o toponimlərdən biz istifadə edə bilərik. Sonra biz öz abidələrimizi orada bərpə eləyə biləcəyikmi? Çünki Ermənistan göyməti də dağıdıb. Bir niçin -niçin dağıdıb. də İsveçdə Təc İrəvanın özündən neçə neçə massimiz dağıdı. Təpəbaşı məhəlləsi də bu gün çox pis vəziyyətdədir. Yəni onların bərpasına bizim səratimiz çatacaq mı? Üç olmasa özümüz özümüz bərpə eləyək. Biz Erməninin bərpələməsi lazım deyil. Hə, mən hesab edirəm ki, indi bizə heç kimin heç bir siyasi gücümüzə təsir ola bilməz. Ona görə də Qəlbəz Azərbaycanında qayıdandan sonra, Qarabağda qaldıqdan sonra tarix yenidən yazılacaq. Studiyamıza gəldiyinizə görə təşəkkür edirik. Çox sağ olun Ruxbey bəy, minnətdaram sizə. Uğur olsun. Xatırladım ki, bugünkü müsahibimiz siyasi elmlər üzrə fəlsəfə doktoru, dosent Zaur Əliyev idi. Yolumuz Qərbi Azərbaycandır.